Her vaxtınız xeyir, dəyərli seyirciler. Mən həmişə, hər dəfə çıxışa başlamışdan əvvəl çalışıram ki, ya fəlsəfədən, ya tarixdən. Bunu mən dəfələrlə demişəm sizə, misal çəkim, sonra misalın arxasına gedim və nəyə görə bu fikri mən irəli sürmüşəm, onu mən izah edeyim sizə. Bilirsiniz, mənim bugün çəkəcəyim misal Schopenhauer'dan olasıdır. Schopenhauer bildiğiniz kimi böyük Alman filosofudur. Onun bir sözü var, çok güzel sözü. Deyir ki, insan yaranışından elə bir məxluqdur ki, heç zaman aldadılmır. Ümumiyyətlə, insanı aldatmaq qeyri-mümkündür. Amma ən çox da aldanılan məxluq insandır. Çünki insan həmişə eşitdiyini eşitmək istəyəndə aldanır. Və insan da həmişə çalışır ki, öz eşitdiyini eşitsin, aldansın. İnsan özü eşitdiyini eşitmək istəyəndə tərəfi müqabili hazırlayır ki, dəfələrlə bu yalanı buna söyləsin və bu da eşitəcəyi yalandan zövq alır. Məyərə gəlir ki, bu misal ən çox bizə aiddir. Nəyə görə? Biz 44 gün müharibə elədik. Mən ötən çıxışlarımda demişəm, yenə təkrar deyirəm. Biz 44 gündə biz qalib gəldik, qələbə qazanmadıq. Amma nədənsə, Bakının hər hansı bir kanalını biz açırıqsa, eyni sözləri eşidirik. Müharibə qurtarıb, bitib, artıq qurtardı, sona çatdı, tarixi qovuşdu, biz qələbə qazandıq. Artıq imkan vermirlər ki, tərəfi müqabil də bir şey fikirləşsin. Bəlkə etiraz edəcək sənə. Deyir, biz qələbə qazandıq, müharibə qurtardı, hər şey bitdi, tamam oldu, bitdi. Mən deyirəm, bitməyib. Mənim düşünmək qabiliyyətim var. Mən öz kimi deyə bilərəm. Müharibə kimlər üçünsə bitib. Mənim üçün bitməyib. Mənim üçün müharibə bugündən başlayır. Yəni, mən demirəm bugün, yanvarın 20-sindən sonra. Yox, o birazdır. Deyirəm ki, müharibə bugündən başlayıb. Və iki gündə əvvəl bir deputat, hansı ki o deputat həmişə gülüş obyektidir mənim nəzərimdə. Çıxış edir, deyir ki, müharibə bitdi, qurtardı, tamam oldu. Amma bəzi xırdapara məsələlər var. Əgər 4,4 min kvadrat kilometr ərazimizin düşmən tapdağında olmasına və düşməni qoruyan üçüncü tərəfin orada olmasına xırdapara məsələ deyirsənsə, elmi şuma məlum oldu. Sizin savadınız məlum oldu, elminiz məlum oldu. Mənim 4,4 min kvadrat kilometr ərazim düşmən tapdağındadır. Bu heç də xırdapara məsələ deyil. Onda mən məcburam hər şeyi, hər çəndisi yaddan çıxartmağa çalışdığınız bəzi məsələləri mən izah edeyim. Bilirsiniz, nəsil 12-15 ildən bir təzələnir və beyni qavrama qabiliyyəti itirdi hər 12-15 ildən bir. Bilirsiniz, bizdə bu hadisələr başlamışdı 1988-ci ildə. O zaman ermənilər Aran Qarabağı istəmirdilər bizdən. Heç belə fikirlər də yox idi. Ermənilər bizdən Dağlıq Qarabağı istəyirdilər ki, Dağlıq Qarabağ Ermənistana birləşsin. Yəni ki, Laçın bizdə qalmaq şərti ilə, necə ki, Naxçıvan ayrı düşüb bizdən, Dağlıq Qarabağda ayrılıqda əlaqədə olaraq Azərbaycan dövlətinin içində bir dövlət olsun. Heç Aran Qarabağdan söhbət getmirdi. Və bunun üstündə də mübahisə gedirdi. Hətta deyərdim, qırğınlar gəldi və ilk şəhidləri biz verdik, iki nəfər. Əli və Bəxtiyar adlı iki nəfər cavan oğlan şəhid oldu. Bu bizim ilk şəhidlərimiz idi. 88-ci ildə olmuşdu, mən bilən, səhv etməmişə bu məsələ. Ya 89-cu ildə. İndi illərin dəqiqliyinə o qədər əhəmiyyəti yoxdur. Bəli, iki nəfər şəhid verdik. Və çünki bilirsiniz, erməni örgəşmişdi həmişə torpaq almağa bizdən. Çünki bu hadisələrdən 5 il əvvəl, 5 il 6 il bundan əvvəl erməni bizdən, Qazaq tərəfdən 5 hektar torpaq almışdı. Çünki ermənilər hər devirdə bizdən torpaq iddiasında olublar və torpağı çox asanlıqla əldə eləyiblər. 88-ci ildə məsələ qaldırdılar bizdən torpaq istəməyə. Və biz bu zaman başladıq ölümdirim mübarizəsinə. Çünki bundan əvvəl, 82-ci ildə, ermənilər Qazaq tərəfdən bizdən bir neçə kəndi almışdılar. Rəsmi olaraq.
Və bir də çox böyük könül xoşluğu ilə düzdür, müəyyən qədər qırğın getdi burada, mübahisə oldu. Amma torpağı bizdən aldılar. 82-ci ildə bir çox kəndi aldılar. Ondan da əvvəl 52-ci ildə, səhv etmirəmsə, bunu tarixdən çıxardırlar. Mirzəfər Bağrovun dövründə olub mən bilən. Oradan deməli, bir qədər Qazaq tərəfdən, bir qədər Qarabağ tərəfdən, bir qədər Naxçıvan tərəfdən torpaq almışdılar. 30-cu ildə bilirsiniz də bu Zəngəzur məsələsini. Mən hər dəfə məsələni qaldırıram. Deyirəm ki, ermənilər hər dəfə torpaq iddiasında olurlar və Rusun köməkli ilə istədiyinə nail olurlar. Və indi 1988-ci ildə məsələ qalxdı. Rus buna senari cızdı. Senari verdi ki, sən torpaq istəyirsən bunlardan, gördün azərbaycanlılar bu səfər torpaq almaq çox çətin məsələdir. Xüsusilə biz məsələ qaldırmışıq. Belə bir qondarma bir məsələ. Söz azadlığı, ondan sonra yenidən qurma, demokratiya bu ad altında. Sən gəl Rusun senarisi üzrə erməni torpaq aldı bizdən. Aran Qarabağı da aldı bizdən, Aran Qarabağı. Və dedi ki, əgər Azərbaycan gələcəkdə bir neçə ildən sonra, ola bilsin 10 ildən, 15 ildən sonra bu, necə deyərlər, Dağlıq Qarabağı tanımasa, onda sən müharibən davam edərsən. Yox, əgər tanısa Aran Qarabağı qaytararsan, Dağlıq Qarabağı qalar səndə. Və bugün biz, necə deyərlər, Aran Qarabağı almışıq. Çox böyük çətinliklə almışıq 30 ildən sonra. 30 ildən sonra aldığımız bu Aran Qarabağa, Dağlıq Qarabağa girə bilmirik. Və Dağlıq Qarabağa gəlib Rus ordusu oturub. Burada çox çalpaşıq məsələlər var. Bu məsələləri mən elə gəlir ki, mən əgər dünyanın bütün necə deyirlər, sərkərdələrini dövlət başçılarında yığsam, bu Azərbaycanın baş verən hadisəni açıb ona desəm, heç kim başa düşə bilməz. Bilirsiniz, bu müharibə başlayanda sentyabrın 27-sindən Ermənistan hey bizi bombalayırdı. Tərtərə, Gəncəyə, ondan sonra Bərdəyə. Biz amma heç nə bilmirdik. Nəyə görə? Çünki biz Ermənistanə müharibə eləmirik. Ad bu idi. Ermənistanə müharibə eləmirik. Ona görə erməni nə isə eləyə bilərdi bizə. Əgər mən erməni müharibə eləmirdimsə, yaxşı. Onda bəs nəyə görə üç tərəfli sazişə erməni tərəf gəlib qol çəkir, türk gəlmir? Bu bilirsiniz, çox belə, bəlkə də hərb tarixində görünməmiş bir məsələdir. Və mən də görürəm ki, bizim başlı oturanlarımız tez-tez çıxış edirlər. Deyirlər ki, müharibədə qələbə qazanmışıq, müharibə qurtarıb, bitmər şey. Biz qələbə qazanmışıq. Bəs qələbə qazanmışıqsa, mən nəyə görə Xan kəndinə gedə bilmirəm? Mən nəyə görə hələ Xan kəndi deyə bilmirəm, Stepanakert deyirəm? Bilirsiniz, bunu izah eləyən yoxdur ki, əgər mən Ermənistanla müharibə eləmirdim, yaxşı müharibə eləmirəm Ermənistanla, mən görə Dağlıq Qarabağla müharibə eləyirdim, onda nəyə görə bu sazişə gəlib Paşinyan qol çəkməlidir. Bu işin birinci tərəfi. İkinci tərəf əgər fikir verdinizsə, üç tərəfli görüş olmuşdu, oturmuşdular. Söhbətdən sonra necə dedilər, müsahibə verdilər jurnalistlərə. Orada deməli, Putin nə dedi özü bilər? Bizim prezident dedi ki, müharibə bitib, müharibə qurtarıb. Söz verildi Paşinyana və Paşinyanın üz mimikasından fikir versəydiniz, hər şeyi oxuya bilərdiniz. Paşinyan isə dedi, münaqişə davam eləyir. Özü iki dəfə dedi bu sözü. Münaqişə davam eləyir. Nəyə görə bəs onda Qarbaçov, to üzürəm, Putin bunun sözünü kəsmədi. Putin demədi ki, nəyə görə? Müharibə qutarıb. Bəs nəyə görə Putin bu sözü demədi? Çox qəribədir. Və bu sözü dedi. Və bilirsiniz, burada nə oxudum mən bunların sifətindən? Putinlə Paşinyanın. Putin Paşinyanı başa saldı ki, mən sənə lazımam, sən üzünü heç və qərbə tərəf tuta bilməzsən. Bu bir. Paşinyan da çıxışına buna dedi ki, mən sənə lazım olduğum kimi, sən mənə lazım olduğum kimi, elə mən də sənə lazımam. Türk dünyasının qorxu altına saxılmaqdan ötürü mən sənə lazımam. Çünki silahı, ordunu həməşə Rus verib, titəyi isə ancaq erməni çəkib. Mən nə qədər şəhid vermişim, indi 3000 deyirsiniz şəhid, o hamısını Rusun silahı ilə öldürülüb. Rusun silahı ilə şəhid olublar. Bizi Rus qırıb, həmişə dediyim kimi. Yaxşı, deyirsiniz ki, müharibə bitib, müharibə qutarıb. Və bunu dəfələrlə hər kanalda ən azı 2 dəfə, 3 dəfə bizə bunu deyirsiniz ki, siz
müharibə qurtarıb. Müharibə qurtarıbsa, 3-cü aydır artıq, həftədə 1-2 şəhid gəlir. Necə müharibə qurtarıb? Müharibə qurtarmı, özünüz də bilirsiniz. Bunu belə baş allatmaq lazım deyil. Və 4 rayon ki qalıb onlarda, Ağdərə, Stepanakert, Xankəndi deyə bilmirəm, çünki hələ adı Stepanakert gedir. Xocavənd, Xocalı, erməni və Rusun tapdağı altındadır. Yaddan çıxartmaq lazım deyil. Ya Azərbaycan Danabaş kəndi deyil, nə də biz Novruzəli deyilik, Məmməd Həsən əmi deyilik, Usta Zeynal deyilik. Biz ağıllı başlı adamlarıq. Xəyalınız özünüzə getməsin. Müharibə qurtarmayıb. Əgər hər gün necə atəşkəs dövründə deyirdiniz ki, ermənilər atəşkəs pozdular, bir nəfər şəhid oldu, iki nəfər şəhid oldu, yenə də həmin şəhid olmaq prosesi davam edir. Bütün məsələləri mən tam təfərrüatı ilə aydınlıq gətirməkdən ötürü məcburam 88-ci il hadisələrinə qayıdım. 1988-ci ildə ermənilər bizdən Dağlıq Qarabağ istəyirdilər. Söhbət Aran Qarabağdan getmirdi. Nə Ağdamdan, nə Füzulidən, nə Cəbrayıldan. Bunlar özümüzü idi bizim. Bu, indi gənc nəsli biraz çaşdırmaq istəyirlər. Amma bu, belə deyildi. Dağlıq Qarabağdan söhbət gedirdi. Yəni, 4000 kvadrat kilometrdən söhbət gedirdi. Aran Qarabağ özümüzü idi bizim. Və bunlar Dağlıq Qarabağ məsələsini ortalığa atan kimi ki, yəni, bunlarda bir iqtisadçı var idi. Abel Agambekyan bir məsələ ortalığa qoymuşdu ki, əgər Dağlıq Qarabağ deməli, ermənilərlə birləşsə, Ermənistanla birləşsə, bu iqtisadi cəhətdən daha faydalıdır. Və o zaman biz, yəni 30-35 yaşında olan, nəinki biz, bütün Azərbaycan demək olar ki, indi Azadlıq meydanı adlanan, o zaman Lenin meydanı adlanan meydana yığışırdıq, qışqırırdıq, gecələyirdik. Milyonlarla adam gəlirdi, təsəvvür edirsiniz, milyonlarla adam. Və bunun nəticəsində Rusiya gördü ki, xeyr, belə mümkün olmayacaq. Deməli, Azərbaycandan Dağlıq Qarabağ belə asanlıqla qoparmaq mümkün olmayacaq. Onda çox hiləgər bir senari cızdı. Və Erməniyə kömək elədi, Erməni gəldi, hücum elədi, bütün Aran Qarabağı da aldı. Yəni, Ağdamı, Füzulinin, Cəbrəli, Zəngilan və digər də 7 rayonu da aldı. O zaman Rus demişdi ki, Azərbaycan məcburiyyət qarşısında qalıb Dağlıq Qarabağı tanıyandan sonra sən bunu ona qaytararsan. Yəni, əvəz-əvəz. Fikir verdiniz, çox böyük bir hilə gəlisin, bir plan cızılmışdı. Bu olub təxminən 88-90-cı illərdə və bizim gözümüzün odunu almaqdan ötürü də 90-cı ilin yanvarını hadisələrini törətdi. Belə eləyib. Və Rus demişdi ki, Erməniyə, sən al, Aran Qarabağı da al, mən sənə ordu da verəsəyəm, silah da verəcəm, pul da verəcəm, hər şeyi verəsəyəm. Və Rusun gücü ilə gəldi, bu aldı. Deməli, Aran Qarabağı işğal elədi. Və öz işğal altına çaxaldı, bunun düz 30 il Aran Qarabağı. Və ona görə biz də bir növ necədirlər razı qalmışdıq. İndi desələr ki, razı qalmamışıq, mən onu subut da gətirə bilərəm. Çünki biz həməşə deyirdik ki, 5 də gəl 2. Biz 12 demirdik. Halbuki bizim işğal altında bugün 12 rayonumuz var. Amma biz deyirdik, 5 də gəl 2. Bilirsiniz, nədir 5 də gəl 2? Deməli, Aran Qarabağ, bir də Kəlbəcər və Laçın. Üstə gəl bu. Sonra biz razılaşasıyıq ki, Bu, necə deyil, Dağlıq Qarabağ harada qalsın? Statusu barədə fikirləşərik, status. Bunu da hamı bilirdi, düşünən beyinlər bunu bilirdi. İndi 30 ildən sonra, daha doğrusu, sentyabrın 27-sində bəzi iqtidara yaxın, necə deyərlər, adı müxalifət olub, özü bir növ, necə deyərlər, iqtidarın əl buyruğu olanlar deyirlər ki, Moskva icazə verdi, Sonra biz müharibəyə başladık. Düz deyirlər, Moskva icazə verdi. Moskva icazə verdi. Və bunlar da gəldilər, necə deyirlər, işğal, necə deyirlər, müharibə başladı. Biz də başladık torpaqlarımızı azad eləməyə. Torpaqlarımızı azad edir. İndi çox qəribə bir məsələ çıxır ortalığa. Və həmən müharibə şəraitində Ermənistan mənim ərazimi bombalayırdı. Bura Dağlıq Qarabağ girmir. Bura ancaq Aran Qarabağ ərazisidir. İşğal olunmayan ərazi. Bura haralar idi? Bərdi idi,
tərtər idi, gənc idi, gəncə basar tərəfləri bombardman edirdi. Biz buna bir güllə belə atmırdıq nəyə görə, ona görə eləmirdik ki. Çünki biz deyirdik ki, biz Ermənistanla müharibə eləmirik və Ermənistan OBDK-nın üzvüdür. Biz bura güllə ata bilmərik. Rusiya dərhal Ermənistanın dalında durmuşdu. Deməli, biz Ermənistanla müharibə eləmirdik. Biz Dağlıq Qarabağla müharibə eləyirdik. Əgər Dağlıq Qarabağla mən müharibə eləyirəmsə, onda nəyə görə bu sazişə Paşinyan gəlir üçüncü ölkə kimi qol çəkməyə? Mənlə Putin arasında həll oluna bilərdi məsələ. Yəni, mənim prezidentimlə Putin arasında hər şey həll oluna bilərdi. Bu, biraz qaranlıq qaldırır məsələ. Bu, bir ikinci, nəyə görə mən Ağdərə tərəfdən hücuma keçmədim? Çünki Ağdərə Dağlıq Qarabağdır. Və Dağlıq Qarabağa addım atmağa mənə qadağan eləyib Rusiya. Sən Dağlıq Qarabağa gəlməyəsən. Və hətta biz yol çəkirik, elə yerdən yol çəkirik ki, ermənilər yaran qalmasın. Narazı qalmasınlar. Onlar razı olsunlar. Və biz də hərdən bir necə edirlər, millətin başını aldatmaqdan ötürük. Bir-iki kadr göstəririk. Bəli, gəldilər, bizim əskərlər artıq gəldi Stepanakertə. Alış-veriş edirlər. Hansı pullar və hansı dildə? O yerdəki mənim bayrağım dalğalanmır. Bu xırda para məsələ deyil, böyük məsələdir bu. Çox böyük məsələdir. Mənim torpağım 4000 kvadrat kilometr ərazim işğal altındadır. Bunu almalıyam mən. Müharibə bitməyib, ona görə mən deyirəm, müharibə bitməyib. Və təsəvvür eləyin ki, ola bilsin ki, Şuşa alınandan sonra bir qədər də irəliləmək istəmişik və həmən o yollarda biz şəhid vermişik. Deyirik ki, Şuşa uğrunda şəhid olublar. O şəhidlərin ruhu da bizi qınayır bu saat. Biz nəyə görə getmədik? Nəyə görə Stepanakert getmədik? Və təsəvvür edin ki, biz ancaq nəylə kifayətlənirdik? Fikir verin. Biz kifayətlənirdik ki, Putin o yixitni, nə deyilə belə, riyakar yasına, gülümsəyə deyirdi ki, Azərbaycan suveren bir respublikadır, mən onun işinə qarışa bilmərəm. Və biz bundan sevinirdik ki, fikir verin, Putin bizi dindirdi, bizə suveren dedi. Və həmin günü biz Putinin bayrağını, Rusiyanın bayrağını çıxarıb Bakın şəhərində dalğalandırırdıq. Putin bizə deyib ki, bunlar suveren respublikadır. Mən bunların işinə qarışmıram. Görünənlə biz fəxr edirik. Və həmin günü Şəhidlər Xiyabanında, bu gün də ayın 20-sidir, Şəhidlər Xiyabanında mən Rusun bayrağını dalğalandırırdım. Hansı ki, Rus məni qırıb, ömrü bu Rus məni qırıb. Erməni kimdir? Rus məni qırıb. Bir neçə gün bundan əvvəl televizorda göstərdilər ki, 5-6 Rus cavan oğlan bu Qarabağ savaşında şəhid olub. Allah rəhmət eləsin. Cavan oğlanlar idi. Allah rəhmət eləsin. Amma bilirsiniz, bu ilə bizə Rusa qarşı məhəbbət yaratmaq fikrinə düşməyin. 41-45-ci illərdə bizim minlərlə, yüzlərlə, yüz minlərlə Azərbaycanımız gedib vuruşub. Rusdan ötürü. Mən demirəm vətən müharibəsi. Çünki müharibə mənim torpağımda getməyib. Və bunu Rus bir dəfə dilini alıb demir ki, Azərbaycan neftinə mən qələbə qazanmışam. Bilirsiniz, 4-5 Rus dünyasında yaşayıb, Allah rəhmət eləsin, şəhid olublar, cavan idilər. Amma bunu mən belə ilahiləşdirmişəm ki, bir fikir verin. Gör, Rus bizdən ötürü geri vuruşub. Rus öz bizim torpağımızdan ötürü vuruşmayıb, Azərbaycanın torpağında yaşayıb, Azərbaycanın çörəyini yiyib, ona görə gedib vuruşub. Çünki bizim qanunlara tabi olub gedib vuruşub, bizim konstitusiyamızda. Amma deyən yox idi ki, bizim nə qədər şəhidimiz oldu Rus və Alman müharibəsində. Və indi bu Əli Həsənov deyirsiniz, tutub gətirmişsiniz Türkiyədən, siz özünüz deyirsiniz, mən demirəm. Və ondan mən MDB-də Azərbaycan nümayəndəsi olanda onun tərəfindən gündə 10 dənə məktub alırdım ki, bizim də adımıza salsınlar qəhrəman şəhərlər sırasına. Müharibən 70 illiyi olanda, 75 illiyi, 70 illiyi olanda. Və deyirlər, nə? Nə deyirsiniz? Qəhrəman şəhər? Yeşoşdu, Kutovu Təkiyi. Bunu bizə deyirdilər. Biz amma sevinmişik ki, bəli, Putin gülümsəyib, gülə-gülə deyib ki, necə deyirlər, Azərbaycan suveren bir respublikadır. Əgər mən suveren bir respublikayamsa, sən saat gecə birdə, iki dənə ixtiyarda mənə zəng eləyirsən. Deyirsən, atəşkəs olsun. Sən nə vaxta qədər mən diktə eləyəsən. Bilirsiniz, bu müharibəni ikiyə bölmək lazım deyil. Birinci Qarabağ savaşı, ikinci Qarabağ savaşı. Mən bu öz fikrimi deyirəm, mən bu fikrin razı deyirəm. Savaş savaşdır. Nə birinci savaş, nə ikinci savaş. Yaxşı, birinci savaş, ikinci savaş. Və 28 il ki, arada fasilə oldu. Bura nə ad qoyaq? Mən deyim, məqlubiyyət illəri.
Bu ateşkəs illəri deyildi. Bunu bilən də deyir, bilməyən də deyir. Ona görə məcburam sizə bir məsləhət görüm, bir kitab tapıb oxuyasınız. Belə bir kitab var. Beynəlxalq hüququn atası var, Hugo Grotzi. Onun belə bir kitabı var, Müharibə və Qanun. Orada belə bir şey yoxdur. 30 il davam edən ateşkəs. Orada yazılıb ki, açıq aydın ki, ateşkəs ən çox gedir, gedə bilər bir ilə qədər. Artıq getmir ateşkəs. Ateşkəs bir ilə qədər gedirsə, də bu məğlubiyyət deməkdir. İkinci, Churchill-də bir misal gətirmişsiniz, hə? Churchill-in bir misalı var, sözü var. Deyir ki, ateşkəs təklifini kim irəli sürürsə, də məğlubiyyət onun tərəfindədir. Bu da Churchill-in sözüdür. Sözsüz ki, bizdə bunlar səviyyəsində olan bir nə alimimiz, nə siyasətçimiz yoxdur. Mən orada misal gətirirəm sizə. Ona görə mən dedim. Və Şuşada, 92-ci ildə Şuşa ermənilər tərəfindən işğal olunanda, mən Türkiyədə oxuyurdum, diplomatik təhsildə idim. Və o zaman biz televizora baxırdıq, görürdük ki, ah, nalı ilə cavan-cavan oğlanlar, çiçəyi burnu olan oğlanlar torpağa sərdirdilər, ölürdülər. Və bugün bunlara fərari demək ən azı günahdır. Bunlar fərari deyirlər. Bunlar vuruşublar, qan töküblər. Və bunlar ola bilsin ki, torpağın altında kəfənsiz yatırlar bəlkə də. Yadıma Mehmet Akif'in bir sözü düşdü. Deyir, düşün altındakı millərcə kəfənsiz yatanı. Bunlar axı vuruşublar, döyüşüblər, bunlar fərari demək ən azı günahdır. Bunlar döyüşüblər. İndi mən sizə bir söz deyim. Birinci Qarabağ savaşında siz deyən sizin sözlərinizə desək, sizin terminizə desək, birinci Qarabağ savaşında biz məğlub olduq. Deməli, məğlub olanlara deyərdilər ki, necə deyərlər, fərari. Belə dedilər də, yaxşı. Qoyduq bunu bir tərəfə. İndi həmin situasiya baş verir Ermənistanda. Ermənilər məğlub oldular. Və bu ermənilər məğlubiyyətin qarşısında, sabah Paşinyan devrilsə, yerinə başqa bir yan gəlsə, bu məğlubiyyətdə, bu döyüşdə məğlub olan ermənilərə fərarı deyəcək yoxsa yox? Əlbət fərarı deməyəsidir. Deyəsə, döyüşdülər və məğlub oldular. Paşinyan bunu deyəsidir. Amma biz özümüzünkilərə, o zaman xalq cəbhəsi idi. Mən heç zaman xalq cəbhəsinin tərəfində olmam, heç zaman xalq cəbhəsinin üzvü olmamışam. Ona görə də mənim düzgün başa düşür. Mən xalq cəbhəsinin üzvü olmamışam, amma haqqını haqqa verən deyiləm. Mənim beynimi güllədirəsəniz də, boğazımı ip də salsanız haqqını haqqa verən deyiləm. Birinci Qarabağ savaşında bizim minlərlə cavanımız vuruşurdu və gedib almışdıq Ağdərəni. Hansı ki, bugün Ağdərəyə biz girə bilmirik. O zaman Füzuli, Ağdam, nə bilim, Cəbrayıl bizim özümüzdüydü. Oradan başlamağa ehtiyac yox idi. Bizim özümüzdüydü. Və Ağdərəni biz almışdıq. Ağdərə bizimki idi. Və Stepanakert'in 4 kilometrə qədər biz getmişdik. Və işğal olunan ərazinin 50-52-53%-ni almışdıq biz. Təsəvvür edirsiniz. Amma o zaman Ağdərə Füzuli özümüzdüydü deyə. Bunlar Ağdərədən başladılar. Və fəal da irəliləyirdilər. Və demək lazım deyil ki, 200 ildir civarında birinci dəfədir ki, biz irəliləyirdik. Xeyr, birinci dəfə biz irəliləmişik 92-ci ildə. 92-ci ildə, cəbhənin vaxtında. Sonra geri çəkildik. Nə oldu? Bunu tarix özü araşdırar. Bu savaşda mən deyim, biz nəyə görə Dağlıq Qarabağdan adını çəkmirik? Amma halbuki qüvvəmiz var. Gelib ala bilərdik Dağlıq Qarabağ. Bilirsiniz, Alparslan Türkek, Türkiyənin Milliyyətçi Hərəkət Partiyasının başqanı. Onun bir çox gözəl sözü var. O mənim idealımdır. O necədir, həmişə mənim evində necədir, bir Quran ayəsi kimi saxlayıram onun dediyi sözləri. O deyir ki, dünyada bəlkə də bir 20 milyon ildir ki, həyat davam eləyir, insanlıq var. Bəlkə də bu 20 milyon illiyin 19 milyon 800 mini müharibələr gedib. Və bu planetin bir qanunu var, müharibə. Güclü gücünü göstərməlidir. Bu dünya bir arenadır. Hamı özünü göstərir, bütün millətlər özünü göstərir. Əgər göstərə bilməsən, sən zəifsən. Zəifsən, səni yiyəsirlər. Yiyəsirlər, sən yıxılacaqsan. Yıxılsan, heç kim sənə əl tutmayacaq. Çalış, yıxılma. Kömək özündən gözlə. Biz yıxılmışdıq. Qalxdıq. Türkiyə bizə əl uzatdı. Biz Türkiyənin əlini götürdük. Və Türk bizi qaldırdı. Arxamızda kimlər var idi bizim? Türkiyə idi, Pakistan idi, İzrail idi, Ukrayna idi, hətta bərbat halda qalmış Əfqanistan da bizə demişdi, mən də sizlənəm.
arxanızdayam. Və təsəvvür edin ki, müharibə gedə-gedə, həmin o müharibənin qızğın vaxtında, Mövlud Çavuşoğlu bir ayın içində 5 dəfə getdi, gəldi. 5 gəlirdi, 40 dəqiqə olurdu, yenə təzən qayıdırdı. Gəlirdi, 40 dəqiqə olur, yenidən qayıdırdı. Bu nə deməkdir? Bilirsiniz bu nə deməkdir? Mən sizlən ama. Möhkəm olun. Axıra qədər olun, mən sizlənəm. Biz neynədik? Biz ermənin hikkəsini yeridəndə bir sözümüzü, səsimizi çıxartmadıq. Erməni hikkəsini yeritdi. Və dedi ki, Türk bu masanın arxasında olmayacaqdı. Təsəvvür bizə razılaşdı. Dedi ki, yaxşı, ermənin sözünü yeritdi. Rusya dedi, əlbəttə Türk olmayacaqdı. Hardan bilirsiniz? Bəlkə Türk bizdən rəncidə düşüb, özü bildirmir. Nəyə görə gəlmədi? Nəyə görə masa arxası bugün Türkiyə yoxdur? Biz belə çıxdıq. Mən belə başa düşürəm ki, Türkü attıq, Rusu götürdük. Bilirsiniz, yeni misallar gətirirəm mən. Deməli, 11-12-ci illərdə, 1911-12-ci illərdə bir Türk zabiti, yəni Türk-Osmanlı müharibəsi devrində bir Türk zabiti İtalyan zabitinə məktub yazır. Və o məktubunda deyir, mənə çox qəribə gəlir, siz bizə silah qaldırırsınız. Həmin onu İtalyalı zabitə deyir. Bizə silah qaldırırsınız. Biz həmin o türklərik ki, deməli, sizin intiqamınızı Bizansdan aldıq. Axı, birisə Roma İmperiyası parçalandı, iki yerə bölündü. Bizans və Roma İmperiyası. Sonra Türkiyə Bizansı diz çöktürdü. Deməli, İtalya intiqamını aldı. İndi siz bugün Bizansla birləşib bizə hücum edirsiniz. Yəni, Roma Yunanlarla birləşib bizə hücum edirsiniz. Təsəvvür edirsiniz. Biz bu günlərin Türkün əli uzatmışdı bizə. Əl vermədik, Rusdan tutduq. Mən belə başa düşürəm. Biz Rusdan tutduq. Amma o Rus ki, biz həmişə onu əl uzadanda əlimizə tüpürürdü bizim Rus. Rusun heç zaman döyüşkən qabiliyyəti olmayıb. Mən demişəm, yenə deyirəm. Hətta adi bir misal gətirmişsəm. Mən Əfqanistan dedim, Çeçenistan demişəm. Nə demişəm? Hətta 1939-cu ildə Finlə müharibə edə bilmədi. 39-cu ildə Finlandiya hücum elədi. Yenidən öz əvvəl Finlandiya Çar Rus imperiyasının tərkibində idi. Hücum elədi Finlandiya ilə yenidən özünə qatmaq istədi. Qata bilmədi. 130 milyonluq Rus 4 milyonluq Finlə bacara bilmədi. Bir orada general vardı, general Mannerheim. Mannerheim xətt çəkmişdi. O xəttin müqabilində öz rəsmi ifadəmə görə Rusu cırıb dağıtdı. Gevi qovdu Rusu. Biz Rus yox ilahləşdirmişik Rusu. Və mən yenə bir sual vermək istəyirəm. Mən nə vaxta qədər mən, necə deyərlər, Rusdan asılı vəziyyətdə olasıyam. Rus, bilirsiniz, heç zaman qüvvətli olmayıb. Rusun axırı da artıq. Allah qorusun, o günü görəsəyik biz. Brzezinski olub belə bir siyasi xadim. Brzezinski. Jimmy Carter'in devrində müşavir olub. Prezidentin müşaviri olub. Onun bir gözəl yazısını oxudum mən. Məndə olmalıdır evdə. NATO-nun şərqə hərəkəti. Belə bir yazısı var. Orada deyir ki, bu saat NATO-da iki dövlət ordu cəhətdən çox qüvvətlidir. Şəksiz ki, birinci Türkiyə, ikinci Almaniya. Bu, Amerikanın adını çəkmir. Və izah edir ki, Amerika siyasi cəhətdən həmişə hərdən xəyal olub. Stabil siyasəti olmayıb. Çünki burada millət anlayışı yoxdur. Xalq anlayışı var. Amma Türkiyə nəyə görə güclüdür? Burada milli anlayışı var. Almanya'da milli anlayışı var. Əgər Ukraynada sabah, bürsüyü, nə zamansa NATO üzv olsa, Rusiya batdı. Rusiya parçalanmasa da. Amma bütün bunlar Rusiyanın öz məsələsidir. Mənə yeganə, mənə bilirsiniz, nə anlaşılmaz qaldı ki, Türkiyə, həmin o Türkiyə ki, bizə görə Fransadan da üzgöz oldu, Belçika ilə də siyasi məsələlər kəskinləşdi, Kanada ilə də bizə görə, amma biz bunu qiymətləndirmədik, qiymətləndirə bilmədik, biz Rus nətəyindən tutduq. Türk hər zaman bizə yardımcı olub, təsəvvür edin ki, və deyirlər ki, biz Rus ermənilərlə bir də yaşamalıyıq, yaşaya bilərik, neynəyə bilərik, yalan söhbətdir. Axı, əvvəl demişdim, çıxışma başlamışdan əvvəl, Schopenhauer'da misal gətirmişdim ki, insan həmişə öz-özünə alladır. Biz genetik cəhətdən ermənilərlə bir də yaşamağa bilmərik, yaşaya bilmərik. Çünki erməni
1724-cü ildən Rusiya tərəfindən bura azdırılandan həmişə torpaq iddiasında olub bizdə. Demişəm dəfələrin 9000 kvadrat kilometr, 14000 kvadrat kilometr, 22000 kvadrat kilometr, sonra 29000 kvadrat kilometr. İndi Dağlıq Qarabağı bizə verməsə olası da ərazisi bunun 33000 kvadrat kilometr. Təsəvvür edin ki, Türk həməşə məni xilas edib, erməni həməşə məni qırıb. 1905-ci ildə erməni-müsəlman qırığını deyirlər, baxın tarixə. Bizi qırdı çatdı axıra, sakitləşdilər. Biz bir uduzduq, torpaq verdik yana. Ondan sonra 18-ci ildə Mart qırığını oldu. Türk gəlməsiydi, bizi anamızı ağladırdı erməni. Mart qırığında, 18-ci ildə Türk gəlirdi. O bir kitab oxumuşdum mən, orada deyir ki, qanlarınızı yerə yapa-yapa, yürüyün, haydi yürüyün. Azeri qardaşlarımıza yardımcı olaq. Hər zaman Türkün dilində bu olub. Amma biz nə edirik bugün? Bugün erməninin təkidi ilə Rusa hikkəsini yeritdi. Rusa hikkəsini yeritdi və Rus dedi ki, həlbəttə Türk belə gəlmək, biz də razılaşdıq. Bilirsiniz, mən bu müharibədən çox-çox əvvəl, 3 il əvvəl bir söz demişdim. İntervyu verdim hansısa bir... Necə deyirlər, jurnalistə, o zaman mənə sual verdi jurnalist ki, müharibə eləyə bilərikmi? Mən demişəm, müharibəyə hazırıq, amma bugün müharibə eləyə bilmərik. Hazırıq, amma eləyə bilmərik. Nəyə görə? Sual verdi mənə. Dedim ona görə ki, nə qədər ki, içimizdəki erməniləri biz rədd eləməmişik, biz həmişə müharibəni axıra çatdıra bilməyəcəyik. Necə mənə dediyim sözlər birinin özünü aldı, göstərdi. Mən demirəm, həmişə demişəm, deyirsiniz ki, sən düz deyirsən, onlara bunu deyirdim, mən bilirəm, mən nə deyirəm. Bilirsiniz, söhbət nədən gedir? Ondan söhbət gedir ki, içimizdəki erməniləri biz uzaqlaşdırmasa, bunlar çoxdurlar, həddən artıq çoxdurlar. Biz müharibəni axıra çatdıra bilməyəcək. Yadda qalsın, Dağlıq Qarabağı yaddan çıxartmayaq. 4,4 min kvadrat kilometr ərazim qalıb orada mənim. Ondan sonra indi... Necə deyirlər, ortalığa bir məsələ də atıblar, Şuşanı güya Türkoloji Center, Türkoloji Mərkəz, nə bilim, neynəmək. O necə, varsa hər şey, heyəldə qalsın. Əvvəl mən gedim, o 4,4 min kvadrat kilometr ərazimi alım, ondan sonra nə deyirsiniz, eləyərik. Mən bu saat nə şərait deyəm, siz bank tikirsiniz, 450 milyon banka pul xərcləyirsiniz siz. Mən müharibədən hələ qutarmamışam. Müharibəm durur. O pulla mən nə qədər zavod tikə bilərəm, tank ala bilərəm. Mənim çox illik müharibəm durur qarşıda. Çox illik müharibəm durur qarşıda. Ondan da başqa, gedin baxın, deyirsiniz ki, bir benzinin qiyməti qalxıb. Nə bilim, benzin yox, hər şeyin qiyməti artıb. Qat-qat artıb. Millət pis vəziyyətdədir. Məni çox illik qarşıda, çox illik müharibə gözləyir. 450 milyon pul mənə lazım olasıdır. Qarabağı, Dağlıq Qarabağı yaddan çıxartmayın. Qarabağ onsuz da bizim özümüzünki idi. Dağlıq Qarabağda ermənilər yaşayırdı. Və bütün ermənisiz Azərbaycan qurulmalıdır. Deyəcəklərim bu qədər.